Artıq keçmiş vaxtdakı kimi pomidorun üzərinə qaynar su töküb bir-bir qabığını soymağa son. Yumurtalı pomidoru çox asan yolla hazırlamağa metodunu sizə izah edəcəm. Pomidoru gözəl şəkildə yuduqdan sonra soba listlərinə qəşəng düzürük pomidorları. Əgər pomidorlar çox iridirsə 2 yerə, lap çox iridirsə 4 yerə də bölə bilərsiniz. Yox, orta boylusa tək-tək də qoya bilərsiniz soba listinə. 180 dərəcədə kabab halına gələnə qədər bişiririk. Bu arada soba listlərimdən biri daha dərindir, biri isə dayaz olduğu üçün dayaz olan soba listinə daha az pomidor əlavə etdim. Deyin niyə? Çünki onun suyu başlayır axmağa və sobanıza tökülməsin deyə. Çalışın ki, dayaz olan soba listinə az pomidor düzün. Bu birisinə isə görürsünüz mən çox əlavə etdim və çox əlavə etdiyimə 1 xörək qaşığı yarım duz əlavə elədim. Digər soba listinə isə 1 xörək qaşığı duz əlavə etdim. O duzunu da göstərdim sizə, sırf turşuluq, pendirlik olan salit duzudur. Bu duzdan istifadə edin. Ən ideal, ən gözəl odur. Əgər zövqə görə istəsəz, evdə körpə uşağınız yoxdursa, listlərə biberlər də əlavə edə bilərsiniz. Kabab olsun. Bizdə evdə uşaq olduğuna görə düşündüm ki, acı olar. Ona görə də yalnız sarımsaqdan dad və ətir gəlsin deyə istifadə etdim. Hər bankaya 2-3 ədəd kifayət edir. Və üzərinə artıq heç bir şey əlavə etmirsiniz, duz falan heç nə əlavə etmirsiniz. Burada sizə də göstərirəm ki, baxın qabığı çox rahat çıxır. Belə qabıqlarını çıxardıb bankalara yenə əlavə edə bilərsiniz və yaxud da mənim kimi elə qabıqlı da əlavə edə bilərsiniz. Zaten bişirərkən pomidor yumurtanı çıxardacaqsınız qabıqları. Sonda isə 20 dəqiqə qaynadır. Hər bankaya 1 çay qaşığı uksus əlavə edib qəşəng qapağını bağlayırsınız, isti yerə saxlayırsınız. Növbəti qış hazırlığından xəbəriniz olması üçün məni takip edin.